Milli Məclisin ötən həftə keçirilən plenar iclasında tütün məmulatlarının istifadəsinin məhdudlaşdırılması haqqında qanun layihəsi müzakirəyə çıxarıldı. Qanun layihəsinin 10-cu maddəsinə əsasən siqaretin bir sıra qapalı məkanlarda çəkilməsi qadağan edilir. Bugünkü sorğumuz elə bununla bağlıdır. Hamı kimi mən də peşman olmuşam, keş siqaret çəkməz idim ayar. Mən razıyam, ümumiyyətlə siqaret çəkilməsi yaxşı bir şey deyil. Qapalı məkanlarda ümumiyyətlə yaxşı bir şey deyil. Dəstəkləyirəm yəni. Mən siqaret çəkən deyiləm. Belə nə deyil, siqaret çəkənlər haqqında nə qanun qəbul edəcə, düz qəbul edəcə. No, yo soglasna s etim. Nada lyudyam mesta predostavlyat, chtob oni tam kurili, a vot ne khodili po gorodu i ne kurili. Eto normalno. Aha, i lazımdır qəbul etmək. Lazımdır. Çox yaxşı. Çünki insan sağlığına birinci siqaret özü zərərlidir. İnsanlar öz-özlərinə ziyan verirlər siqaret çəkməklə. Ona görə də Milli Məclisin qəbul etdiyi bu qanun daha doğrudur. Məncə düzdür, qadağan edilməlidir. Çünki siqaret çəkilmək çox insanın narahatçılığına səbəb olur. Siqaretin çəkilməsi. Məncə yaxşı fikirdir. Çox gözəl fikirdir. Yəni insanlara zərər verirlər. Hər tərəfdə siqaret çəkilirlər. Olmaz belə bir şeydir. Düz fikirdir. Ailəvi yerlərdə, əsasən uşağın, qadınların olduğu yerlərdə çəkilməməsi daha yaxşıdır məndə. Əla, super. Yəni nə qədər elə məkanlarda, bağlı məkanlarda siqaret çəkmək qadağa qoyulsa, bir o qədər yaxşıdır. Və çox müsbət qarşılayıram, əla fikirdir. Bu Avropada çoxdan var. Hətta Türkiyədə mən bilən 2011-ci ildir səfərləmişəm. Oradan qapalı məkanlarda hətta 100 dollardır deyəsən cərməsi. Belə də Azərbaycanda belə bir şey, yəni qanuna daha sərtlik olsa, o qanuna pul cəzası olsa daha yaxşı olar, əla olar. Bu da хорошо, конечно. Не должны курить. Пусть курят где-то в сторонке. Никому не мешают. Yoxsa мы тоже становимся пассивными курильщиками заодно с ними. Razıyam. Milli Məclisin dediyinə razıyam. Düz deyirlər. Çünki alışqanlıq olar, hər şey qorxuludur. Gərək hər bir işində məsuliyyətli yanaşasın. Mən vapşey çəkməmişəm. Heç o papırızdan da xeyir. Mən arzu elərdim ki, çoxsu tullasın. Düz baxmıram da, yəni az yaşlılar çəkir. Xoş gəlmir mənə. Belə. Baxır necə məkanda, yəni əgər orada siqaret çəkmək qadağandırsa, əlbəttə ki, pis baxıram. Amma yəni, normal bir yerdirsə, məsələn, oğlanlar getdiyi içki içilən hansısa bir yerdirsə, orada normaldır yəni siqaret çəkmək. Baxır harada. Pis. Çox pis. Çünki düşdü adamı əks təsir verir. Əslində çox yaxşıdır, çünki həmin insanlar siqaret çəkərkən uşaqlara və qadınlara, hətta hamilə qadınlara da ziyan olur. Şəxsən mən avtobusda gedəndə şoferin sürücünün yəni siqaret çəkməyi mənim üçün pisdir, yəni pis təsir edir. Dəstəkləyirəm. Siqaret çəkilməsinə belə yaxşı baxmıram. Mədəniyyətsiz kimi baxıram onlara. Qapalı yerdə olar. Məncə, siqaret çəkmək həm də ziyandır insana, həm də ki, demək istəyəm, olmaz da belə yerlərdə, ictimai yerdə siqaret çəkmək olmaz. Çox pis baxıram, hələ ki, siqaretin çəkilmə yeri var. Yəni, kim harada gəlir çəkir, bir görsən, avtobus sürücü çəkir, bir görsən ki, ictimai yerdə, elə bir yerdə, deyəmirsən ki, üstüdən boğulursan, hələ ki, pis baxıram.